Bismillahirrahmanirrahim. Biz Gürcistan müsəlmanları görüşüb məsləhət etdikdən sonra bu bəyanəti verməyi özümüzə borç bildik. Son zamanlarda meydana gələn bu söz söhbətlər fitnədən və iftiradan başqa bir şey deyil. Biz bütün Gürcistan müsəlmanları, xüsusən də Veysal qardaşı yaxından tanıyanlar və uzun illər dəvətinə şahid olanlar şahidlik edirik ki, Veysal qardaş haqqında Useydin dedikləri yalandan və iftiradan başqa bir şey deyil. Tamamilə danışdıqları əsassız və sübutsuz bir söhbətdir və böhtandır. Peyğəmbər sallallahu aleyhi və səlləm öz beyyətində şərt qoymuşdur ki, kim mənə beyyət edərsə, heç kimsəyə böhtan atmayacaq. Beləliklə, böhtan atmaq böyük günahlardandır. Hədisi Buxari rəvayət etmişdir. Başqa bir hədisdə sallallahu aleyhi və səlləm buyurur, kim bir qardaşına böhtan atarsa, onu gözdən salmaq, pisləmək üçün Allah onu cəhənnəmin körpüsündə saxlayar, hətta etdiyi bu böhtandan təmizlənənə kimi. Hədisi Abu Davud rəvayət etmişdir. Böhtan atmaq heç bir müsəlmana halal deyil. Hələ qaldı özünü elmə nisbət edən birinə. Sən, Useyd, nəyim ki, Veysal qardaşa böhtan attın? Ondan da daha pisi Azərbaycanda və Gürcistanda fitnə çıxartdın. Qardaşların zehnini bulandırdın. Bunların hamısını pis zənninə görə, həsədinə görə, ha belə cahilliyinə görə attın. Sənin böhtanınla, əlhəmdülillah ki, kimsə Veysal qardaş barədə şübhəyə düşmədi. Əksinə, Veysal qardaşa olan hörmətimiz və sevgimiz artdı. Bizlər də araşdırdıq. Öyrəndik ki, nəticədə sənin yalanlarından başqa heç nə görmədik. Gürcistanda minlərcə müsəlmanlar Veysal qardaşı dəstəkləyib və dəstəkləyəcəklər də. Çünki onu burada hər kəs yaxından tanıyır və əqdəsinin sağlam, səhih olduğunu bilir. Kim bunun əksini deyərsə, minlərcə olan dərslərindən bir sübut gətirsin. Veysal qardaş daima və hər yerdə radikalizmaya qarşı dəvət aparıb, daima xavariçlərə, təkvirçilərə rəddiyə qaytarıb və onlardan çəkindirib. Buna hər kəs şahiddir. İstər mediada yayımlanan, istər Useydin dedikləri yalan və iftiradan başqa bir şey deyil. Sən, Useyd, qəlbində olan bu kininə görə, etdiyin bu həsədə görə heç nəyə nail olmayacaqsan. Allah istədiyini ucaldar, istədiyini zəlil edər. Sənin zəlil olduğunu, Veysal qardaşın ucaldığını biz gördük. Sizlər Veysal qardaşı bu böhtan və iftira ilə insanların gözündən salmaq istədiniz və qardaşa zərər vermək istədiniz, ha belə tutturmaq istədiniz. Amma unutmayın ki, Allah hər zaman hiləkarların hiləsini başlarına keçirər. Son olaraq, Useyd, sən Gürcistanda fitnəkar olaraq tanınan 3-5 soğanlıqda yaşayan şəxsə görə haqqın yox idi Veysal qardaşa bu böhtanları atmağa. Ona görə də biz səni tövbəyə dəvət və çirkin əməldən çəkinməyə dəvət edirik. Bizim bütün elm tələbələrinə hörmətimiz var və bütün elm əhlinə hörmətimiz var və Veysal qardaş bizə daima elm əhlinə saygılı olmamızı tövsiyə etmişdir. Və uca Allahdan diləyirik ki, kim Veysal qardaşa zərər vermək istəyirsə, böhtan atıb hilə qurmaq istəyirsə, Allah onları islah etsin. Əgər islah olunmurlarsa, onda o zaman Allah onları həlak etsin. Kim Veysala hilə qurarsa, kim yalandan şayələr çıxardarsa, Allah Əzzə və Cəllə onların hamısını həlak etsin,
qurduqları hilələrə onların özlərini salsın. Assalamu alaykum və rahmatullahi və barakatuhu.